Laçında illər əvvəlki həyata qayıdış müstəvisində yaradılan dayanaqlı iş yerlərindən biri də istixanalardır. Fərqli tərəvəzlərin, dekorativ güllərin, yaşıllıq üçün ağacların və fərqli növdə balıqların yetişdirildiyi istixanalar artıq 2 ildir ki, fəaliyyətdədir. Bu aqrar istehsal müəssisələrində 30-a yaxın Laçın sakini də daimi işlə təmin olunub. Laçın sakini Elnur Musayevin çalışdığı hissədə həm balıq yetişdirilir, həm də fərqli çeşiddə göyərti və tərəvəz bitkiləri. Maraqlı məqam da odur ki, balıqları və yetişdirilən bitkiləri eyni sistem idarə edir. Bizdəki yəni fərqliliyi ondan ibarətdir ki, burada yəni bizdə orada indi gördüyünüz kimi balıq sularından, balıqların gübrələrindən biz burada bitkilərə veririk. O balıqların gübrəsindən bitkilər başlayır inkişaf eləməyə. Yəni burada itkiyə heç nə getmir. Sistem bir dəfə dolur. O sistem eyni vaxtda balıqlardan gəlir, bitkilərdən filtrlərə gedir və təmizlənir. Həm suya qənaət eləmiş oluruq, həm də ki, meyvə tərəvəz yetişdirmiş oluruq. Ötən məhsul ili ən çox yetişdirilən məhsul kahı olub. Bu il isə hədəflər dəyişib. Ötən ildən fərqli olaraq bu il Laçında olan istilikxanalarda əsas becərilən tərəvəzlərdir. Yəni, tərəvəzlərə daha çox üstünlük verilir. Demək olar ki, istilikxanalarda tərəvəzin bütün növləri becərilir. Hazırda Laçında təsərrüfat əsasən tərəvəzçilik üzərində qurulub. Pomidor, xiyar, badımcan, acı və şirin biberlər, o cümlədən bütün növ göyərtilər becərilir. Bununla paralel olaraq, ekoloji terora məruz qalan Laçın şəhərində yeni yaşıllıqlar üçün tinklər də yetişdirilir. Ermənilərin dağıtdığı bütün məhv elədiyi ağaclar, hansı ki yol kənarında, meşələrdə, biz orada yenidən əkin aparılması üçün toxum vasitəsi ilə yetişdirilmiş. Artıq bir ildir, gördüyünüz bu Eldar şamlarıdır, sonra bir çox həmişə yaşıl ağaclarımız var. Onlardan, məsəl üçün, yetişdirmişik ki, indi gələcəkdə bütün ağac əkimi kampaniyası keçirilən vaxtı bütün ərazilər əkilsin. Ən maraqlı məqam odur ki, Laçın istixanalarında ekzotik tərəvəzlərin də yetişdirilməsinə başlanılır. Ekzotik meyvələrdən orada məsəl üçün çələyə bənzər qardalı növü var. Sonra həmişə sarı rəngdə olan pomidorumuz var. Biraz fərqli görkəmi var onların. Biraz da dadı da fərqli olur. İndi o Laçında bitdiyinə görə, yəni Laçında indi əkilincə, onun dadı bir başqa olur. Bitki və tərəvəzlərin satışı əvvəlcə yalnız Laçında reallaşdırılsa da, artıq yeni və böyük satış məntəqələri müəyyənləşdirilib. Bu il düşünürük ki, Şuşaya, Xankəndinə və o biri işğaldan azad olunmuş rayonlara Allah qoysa mallarımızı aparaq, onların bazarında malımızı təqdim eləyək və çox sevincisi ilə yəni bunu bildirmək istəyirəm. Bizim üçün çox böyük fərəhdir. Bu işi görmək və işğaldan azad olunmuş rayonlarımızı aparıb bu mallarımızı insanlara təqdim eləmək. Qarabağın incilərindən olan Laçına həyat qayıdır. İstər yaşayış məntəqələri, istər təsərrüfat abadlaşır. Qeyd edək ki, böyük qayıdış çərçivəsində indiyədək Laçın şəhərinə 472, Zabux kəndinə isə 215 ailə köçürülüb. Elnur Tofiq, Elmin İsfəndiyarov, Elnur Orucov, ASTV Xəbər.